Xankəndi görüş istiqamətində Laçın sərhəd buraxış məntəqəsində erməni əsilli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Bugün məntəqədən 60-a yaxın şəxs sərbəst şəkildə keçid ediblər. Belə ki, əvvəlcə həmin şəxslərin sənədləri yoxlanılıb və sərbəst hərəkətləri təmin olunub. Onlar əsasən Azərbaycan ərazisində separatizmə alovlandırmağa çalışan, ona dəstək verən şəxslərdir. Prezident Şəfqət Mirziyoyevin Azərbaycana səfəri iki tərəfli əlaqələri tamamilə yeni səviyyəyə qaldıracaq. Bunu Özbəkistan liderinin mətbuat katibi Şerzod Asadov X-də yazıb. O bildirib ki, Şəfqət Mirziyoyevin Azərbaycana səfəri həm iki ölkəyə, həm də daha geniş regiona fayda verəcək. Moskvada Vnukovo, Domodedovo, Şeremetyevo və Zhukovski hava limanları normal fəaliyyətini bərpa edib. Federal Hava Nəqliyyatı Agentliyinin məlumatına görə, avqustun 21-i uçuş təhlükəsizliyinin təmin edilməsi məqsədilə bu hava limanlarına uçuşlara məhdudiyyətlər tətbiq edilib.